Studiyamızda Dilefruz ve 8 uşağının yanına bir daha qayıtmayacağını söz veren Elizbar yenə sözünün üstündə durmadı. İçkili vəziyyətdə evə qayıdıb dava saldı. Dilefruz'a xətər yetirdi. Dilefruz çareni təsir dairəsinə sığınmaqda görür. Bəs Elizbar'ın deport edilməsinə mani olan səbəb nədir? Sən nədən danışırsan, ha? Atasına qarşı ağır ittihamlar irəli sürən Günelə qarşı tərəfdən cavab var. İddia olunan hadisələr həqiqətdir, yoxsa böhtandır? Elə bir şey atacağım ki, burada siz hamınız şokda olasınız. Təsir dairəsi sabah saat 16'da Xəzərdə.